Azərbaycana hər hansı ölkədən humanitar yardımın gəlməsində qeyri-adi bir şey yoxdur. Qarabağ da Azərbaycan ərazisidir. Orada humanitar yardım gələ bilər. Ancaq bu yardım mütləq Azərbaycan hökumətinin razılığı və icazəsi ilə olmalıdır. Bu sözlər Axaraza sabiq Xarici İşlər Naziri Politoloq Tofiq Sülfüqarov sosial şəbəkələrin İran segmentində bu ölkənin Ermənistan vasitəsilə Rusiya sülh məramlarının nəzarətində olan Azərbaycan ərazisindən yardımların çatdırılmasını əks etdirən qalmaqallı görüntülərə şərh edərkən deyib. Politoloq qeyd edib ki, bu yardımların Ermənistan ərazisindən Laçın dəhlizi vasitəsilə edilməsi və bundan Azərbaycanın məlumatsız olması beynəlxalq qanunların o cümlədən 10 noyabr bəyanatının ciddi şəkildə pozulmasıdır. Ümumiyyətlə, Rusiya sülh məramlarının Ermənistan vasitəsilə müvəqqəti onların nəzarətində olan Azərbaycan ərazilərinə humanitar yardım çatdırılmasına şərait yaratmaq səlahiyyəti yoxdur. Bu, Azərbaycan Dövlət Sərhəd Xidmətinin səlahiyyətində olan məsələdir. Ona görə də artıq Laçın dəhlizində Azərbaycan Dövlət Sərhəd Xidmətinin fəaliyyətə başlaması zərurətə çevrilib. İndiki halda müvəqqəti olaraq Rus sülh məramları ilə birlikdə xidmət edilə bilər.